Yeni Azərbaycan Partiyası sədrinin müavini mərkəzi aparatan rəhbəri Tahir Budağovun rəhbərliyi etdiyi nümayəndə heyəti qardaş Türkiyə Respublikasında səfərdə olub. Türkiyə Prezidenti Ədalət və İnkişaf Partiyasının sədri Rəcəb Tayyib Ərdoğan nümayəndə heyətini partiyasının mərkəzi qərargahında qəbul edib. Ərdoğan Yeni Azərbaycan Partiyasının nümayəndə heyətinin Türkiyə səfərinin mühüm mənəvi və siyasi əhəmiyyətə malik olduğunu, dostluq və qardaşlıq örneği kimi minnətdarlıq doğurduğunu bildirib. Tahir Budağov isə tarixi köklü və ortaq dəyərlərə əsaslanan Azərbaycan-Türkiyə münasibətlərinin hər iki ölkənin liderlərinin məqsədyönlü siyasəti nəticəsində strateji müttəfiqlik zirvəsinə yüksəldiyini, iki qardaş ölkənin hər zaman bir-birinin yanında olduğunu vurğulayıb. Səfər çərçivəsində Tahir Budağov ilə AKP sədrinin birinci müavinləri Numan Qurtulmuş və Binəli Yıldırım, həmçinin AK Parti sədrinin xarici əlaqələr üzrə müavini Əfqan Ailə arasında baş tutan görüşlər zamanı Azərbaycan ilə Türkiyənin istənilən şəraitdə və hər vəziyyətdə bir-birinin yanında olduqları qeyd edilib. Türkiyədə baş vermiş zəlzələnin ilk dəqiqələrindən Prezident İlham Əliyevin qardaş ölkəyə dəstək ifadə etdiyi xatırladılıb. Bildirilib ki, Azərbaycanın göstərdiyi maddi və mənəvi dəstək Türkiyə xalqı və dövləti tərəfindən yüksək qiymətləndirilir. Eyni zamanda Türkiyənin qüdrətli dövlət kimi istənilən çətinliyin öhdəsindən gəlmək iqtidarında olduğu vurğulanıb. Prezident Rəcəb Tayyib Ərdoğanın rəhbərliyi ilə görülən işlər nəticəsində təbii fəlakətin nəticələrinin tezliklə aradan qaldırılacağına əminlik ifadə olunub. Görüşlərdə YAP ilə AKP arasındakı münasibətlərin hazırki durumu və perspektivləri barədə də fikir mübadiləsi aparılıb. 2021-ci ildə iki partiya arasında imzalanmış əməkdaşlıq protokolundan irəli gələrək mühüm addımların atıldığı, qarşılıqlı səfərlərin əlaqələrin inkişafına mühüm əhəmiyyətli töhfə olduğu diqqətə çatdırılıb. Cabir Məmmədov, Səs TV.